Azərbaycan torpağı əsrlər boyu igid oğullar, mərd qadınlar yetişdirib. Bu torpağın hər bölgəsi öz gözəlliyi, mənəviyyatı və insanları ilə seçilib. Şuşa zərifliyi, Göyçə vüqarı isə xalqımızın ruhunda xüsusi yer tutur. Mənim əziz rəhmətlik Sona nənəm də Şuşanın o müqəddəs ruhunu daşıyan xanımlardan biri idi. Bəhlul babam isə Göyçənin sərt qayaları qədər möhkəm, Göyçə gölü qədər saf ürəkli bir insan olmuşdur. Sona nənəm danışanda insan sanki Şuşanın küçələrini gəzirdi. Onun səsində Qarabağın həsrəti, muğamın ahəngi, xarı bülbülün zərifliyi vardı. O, keçmişdən danışanda gözləri uzaqlara dalardı. Şuşanın bulaqları, daş küçələri, yay axşamları onun xatirələrində yaşayardı. Nənəmin hər duasında vətən sevgisi vardı. O, sadəcə ailənin böyüyü deyil, həm də mənəviyyat məktəbi idi. Bəhlul babam isə Göyçə mahalının mərd kişilərindən idi. Onun baxışlarında dağların əzəməti, sözlərində saz havasının hikməti duyulardı. Babam halal zəhməti, dürüstlüyü və insanlara olan sevgisi ilə yadda qalmışdı. O, keçmiş el-obadan danışanda sanki Göyçə gölü göz önündə canlanardı. Babamın söhbətləri qədim Türk elinin yaddaşı kimi qiymətli idi. Bu iki müqəddəs insanın taleyində Azərbaycanın iki həsrətli yurdu birləşmişdi. Şuşa və Göyçə, biri Qarabağın tacı, digəri isə qədim Azərbaycan mahalı onların həyat yolu vətən sevgisinin, ailə sədaqətinin və milli ruhun nümunəsi idi. Bugün onlar aramızda olmasalar da xatirələri yaşayır. Sona nənəmin duaları, Bəhlul babamın nəsihətləri yaddaşında silinməz iz buraxıb. İnsan dünyadan köçür, amma yaxşılıq, mərhəmət və sevgi əbədi qalır. Allah Sona nənəmə və Bəhlul babama rəhmət eləsin. Məkanları cənnət olsun. Şuşanın ruhu da, Göyçənin nəfəsi də onların xatirəsində daim yaşayacaq. Göyçədən bir dağ nəfəsi, Şuşadan gələn bir avaz, bir ocaqda qovuşmuşdu iki müqəddəs, iki saz. Sona nənəm Şuşa qızı, xarı bülbül ətri vardı, danışanda Qarabağı, könlümüzdə bahar yardı. Kəlağayı yellənərdi, Şuşa külər pəri kimi, çörək kimi halal idi, söz söhbəti nur yağışlı. Göyçə yaylaq nəfəsidi, səsi sazla qoşa gəzər, o danışan qədim eldən, kövrələrdi dağlar düşlər. Şuşa dərdi, bir tərəfdə Göyçə ahı, iki yurda həsrət qalmış, bir ömrün sevgi sabahı.